Aha. Windows əməliyyat sistemində, Windows əməliyyat sistemində bir çox faylları axtarmaq üçün, fayllar qrupunu axtarmaq üçün ulduz və sual işarələrindən istifadə olunur. Bir sıra faylları axtarmaq üçün ulduz və sual işarələrindən istifadə olunur. Ulduz və suala deyirlər axtarış simvolları. Ulduz və suala axtarış simvolları deyilir. Və faylların axtarılması zamanı istifadə olunur. Bir ulduz işarəsi var, bir də sual işarəsi var. Bunlar axtarış zamanı istifadə olunur. Hətta bunlara axtarış simvolları da deyirlər, maska simvolları da deyirlər, hətta şablon simvolları da deyirlər. Kompüterdə faylların axtarışı zamanı bunlardan istifadə olunur. Əsas nəyi bilməliyəm? Testə atıb göstərəcəm indi asan bir şeydir. Ulduz işarəsi axtarış zamanı 1, 1 neçə və ya heç. Yəni istənilən sayda simvol əvəz edir. İxtiyari sayda simvol əvəz edir. Yəni ulduz işarəsini bir dənə də hərfin yerinə, 3 dənə də hərfin yerinə və yaxud n dənə də hərfin yerinə yaza bilərəm. Hətta boş yerə də qoya bilərəm. Amma sual işarəsi Yalnız bir dənə simvolu əvəz eləyir. Bir simvol bir hərf deməkdir. Bir simvol bir sual deməkdir. Yəni sual işarəsi yalnız bir dənə hərfi əvəz eləyir. Ulduz işarəsi isə bir dənəni də, üç dənəni də, 10 dənəni də hər şeyi əvəz eləyir. İndi bu nə deməkdir? Bu testə qarşımızda necə çıxır? Gəlin onu əyani olaraq sizə göstərim. Hətta test kitablarınız yanınızdadsa, fəsil 5-i aça bilərsiniz. Fəsil 5-in testlərinin içində, misal üçün, misal üçün baxaq sağçı olsun 45-ci suala. Məsələn 45-ci suala baxaq. Ba, kimin də testi yanındadırsa, o da baxa bilər. Mən də burdan əyani göstərim. 45-ci sual. Ba, misal üçün 45. Yəni diqqətli olaq, bura baxaq. Ba, məsələn. Bizə deyir ki, bizə belə bir fayl verilib və aşağıdakı maskalardan hansıdan uyğun deyil. Yəni maska deyəndə axtarışların hansından uyğun deyil. Ba, diqqətli olun, çox asandır cavaba baxıb, yəni varianta baxıb, sözə baxıb hərəkət eləyirəm. Ba necə? Game sözündən əvvəl nəsən hərfi var? 1, 2, 3 sənə. Düzdür? A bəndindən başladım. C-dən əvvəl nə qoyulub? Ulduz. İncəssə dedim ki, ulduz neçədən əvəz eləyir? Həm bir dənəni, həm üç dənəni, həm dörd dənəni. Yəni ulduz hər şeyi əvəz eləyir. Ona görə C-dən əvvəl 3 dənə simvol var. Neynədim? Ulduzla bunu əvəz elədim. Qatdım C-nin və e M-in arasına. C-nin və e M-in arasına nə qoyulub? A hərfi. Sual A-nı əvəz eləyə bilər, əvəz eləyə bilər. Çünki bir A hərfi bir dənə hərfdir də. Ona görə onun yerinə sual qoymuşam çatdım m e m e nöqtədən heçəsə daxil eləmir. Nöqtədən heçiyəsə daxılacağı yoxdur. E-dən sonra s var, 6 var, 6 var, 6 var. Nəcisən simvol eləyirik 4 dənə. 4 dənəni ulduz əvəz eləyə bilər. Niyə eləməsən? Ulduz 1 dənəni dəvəz eləyir. 4 dənəni də 10 dənəni də çatdıq nöqtəyə. Nöqtədən sağ tərəfə x-dan əvvəl e hərfi qoyulub, qoymuşam ulduz. Sonra x, sonra qoymuşam e hərfi. Yəni ulduz eyni əvəz elədi, x qaldı ortada, o bir eyni də ulduz əvəz elədi. Ulduz bir dənəni də yerinə qoya bilər, 3 tənəni də 10 dənəni də, amma sual imeyni bir dənə. Əsas sualdır da elə birinci. Və məsələn indi C variantına baxın. C-dən əvvəl ulduz qoyulub, 3 dənəni əvəz elədi, nu sözün. G im sözünə çatdım. G imin AC-lə nöqtəyə qədər olanda neçəsə simvol var, 4 dənə. Yaxşı, bəs bu sual, tutaq ki, s-nə əvəz elədi. Bəs bu 3 dənə altını kim əvəz eləsin? Bəs nöqtəyə qədər boş qal da axı. Bəs bu 3 dənə altını çölə atım. Sual qoyub deyə ona görə əvəz eləmək şey qalmır. Əvəz eləyə bilmir. Bir dənəsini əvəz edib 3 dənə simvol havada qalır. Bizə dəirdi hansı doğru deyil. Vəsü, cavab C bəndində doğru deyil. Və bu deməkdir mənası. Yəni bir simvolun yerinə ancaq bir dənə, yəni bir sualın yerinə ancaq bir dənə simvol qoya bilərsən. Amma bir dənə ulduzun yerinə Bir dənə də simvol qoya bilərsən. 3 dənə də qoya bilərsən, 10 dənə də qoya bilərsən. Hər şeyə qoya bilərsən. Amma bir dənə bir sualın yerinə ancaq bir dənə simvol qoya bilərsən. Bunu başa düşdüyünüz, yoxsa başa düşmədik? Dediklərim aydındır, yoxsa? Aydın. Aydın da mənim, aydındır. Eee, yaxşı, indi 41-ci sualı siz tapın. 41-ci sual Yenə doğru deyil deyir. Tapın deyin görək. A uğrun deyil. Nəcə? Deyə demədin. Deyit. Bam. Eee firuzəsan deyəsən A deyin. Birçi hansı doğru deyil? Bam. O kitabda açıqaydın e, bəlkə də yazılmayıb. İstəsəz rahat qeyd eləyə bilərsiz. Ulduzuza yaza bilərsiz ki, ulduzu mən dedim cümlədə bayaq. Boş yerə də qoya bilərsən. Hətta uşaqlara həmişə belə deyirəm. Deyirəm ki, o ulduzdur. Yəni ona hər şey olar. O stardır. Ona hər şey olar. Bir dənə də simvola vəz edə bilər, 3 dənə də vəz edə bilər, 4 dənəni də, 10 dənəni də. Hətta əvəz eləməyə simvol yoxdur. İstəsən götür yerinə yaz 10 dənə ulduz. İstəsən 5 dənə ulduzu yaz. Nəsə ulduzu boş ver. Ulduzun önəmli deyil. Əsas odur ki, sualı əvəz eləməyə nəsə tapmalısan, bir-bir tapmalısan. İndi b a bəndində Master sözündən əvvəl sözün əvəzi heçdən yoxdur. İndi sual əvəzi yoxdur. 45-i də ulduz. O heç, onunla sim yoxdur. Heçmə ora ehtiyac yoxdur ki, əvvəldən cavab tapılır da. M-nin əvəz, M-dən əvvəl. Əvəzənmə heçincə yoxdur. Amma M-dən əvvəl götürüb qoyulub ulduz. Ulduz qoyula bilər. Ba incə yazdım. Boş yerə də qoya bilərəm. Amma C bəndində M-dən əvvəl qoyulub sual. Sual nəyinə məhldir? Höçmən bir dənə nə isə əvəz eləməlidir. Və bu sual nəyə əvəz eləsin? Əvəz eləməyə heç nə yoxdur axı M-dən əvvəl. Ona görə cavab olur C bəndidir. Bizdən səhfi soruşur. Yəni özüm dedim bu sualı ki, bax A-nı C-ni fərqləndirim bir-birindən. C-də ulduz yazılıb. M-dən əvvəl əvəz eləməyə heç nə yoxdur. Ulduz qoya bilərəm. Hətta istəyirsən 2 dənə ulduz qoy, istəyirsən 3 dənə ulduz qoy, ulduzu boş ver. Amma suala heçmən əvəz eləməyə tapmalısan. Bir sual, bir hərf, bir sual, bir hərf tapmalısan.